Selamun aleyküm. Mən hal-hazırda Şuşanın Şuşa şəhəri Gövhər Ağa məscidinə Lerik rayonuna salamlar göndərirəm. Ən əsası birinci növbədə valideynlərimə salam göndərirəm. Allah onların canını sağ eləsin. Allah onlara uzun ömür versin. Çox təşəkkür edirəm ki, məni boya başa çatdırıblar. Mən valideynlərimlə fəxr edirəm. İkinci növbədə burdan məhləmizə salamlar göndərirəm. Mənə dostumdan da əziz olan, qardaş kimi olan Asmana, Fəridə, Əlizaminə, Qadirə, Elşənə, Müqəddəsə, Turala, Səmədə, Ceyhuna, hamısına aqromlu salamlar göndərirəm inşallah. Və buradan Lerikin Şeytan Təpə deyilən yerinə, Şeytan Təpəyə salamlar olsun. İqbal əmiyə, Anara, Elmara salam göndərirəm inşallah buradan. Allahın izniyle görüşərik. Allahu Ekber. Ləbbeyk ya Hüseyn.